Ermənistanın 29 min kvadrat kilometre ərazidə rahat yaşaması üçün bir şərt var. Bizim şərtlərimizi qəbul etməlidir. Rəsmən Qarabağı Azərbaycan ərazisi kimi tanımalıdır. Bizimlə sülh müqaviləsi imzalamalıdır. Bizim şərtlərə əsasən delimitasiya işlərini aparmalıdır və ancaq o təqdirdə onlar 29 min kvadrat kilometre ərazidə hansı kimdə onlar ancaq bunu istəyir. Rahat yaşaya bilər. Əgər Ermənistan bizim ərazi bütövlüyümüzü tanımasa, biz də onların ərazi bütövlüyünü tanımayacağıq. Və bunun nəticəsi nə olacaq? Bunu Ermənistan və onun arxasında duran riyakar ölkələr yaxşı bilməlidirlər. Və yaxşı bilməlidirlər ki, bizə qarşı heç bir çirkin plan həyata keçməyəcək. Bizim həm gücümüz var, həm dostlarımız var, dünyada güclü mövqelərimiz var və güclü iradəmiz var. Və müharibə dövründə və müharibədən sonraki dövrdə biz bunu nümayiş edirik.